Bugün Azərbaycan və Türkiyə Müdafiə Nazirliklərinin birgə illik planına əsasən hər iki ölkənin hərbi qulluqçularının iştirakı ilə əməliyyat taktiki təlimləri başlayır. Müdafiə Nazirliyindən APA-ya verilən məlumata görə ölkədə təşkil olunacaq təlimlər Azərbaycan ordusunun hərbi birliklərinin cavabdehlik zonalarının müxtəlif istiqamətlərində yerləşən ümumi qoşun poligonlarında keçiriləcək. Təlimlərin əsas məqsədi Azərbaycan və Türkiyə ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi, əməliyyat bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarının inkişaf etdirilməsidir. Təlimlər aprelin 9-una kimi davam edəcək.